Ermənistan silahlı qüvvələrinin bölmələri avqustun 26-sı saat 22:20-də Şəmşəddin rayonunun Çınarlı kəndi ərazisində yerləşən mövqelərindən Tovuz rayonunun Qoxanəbi kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini avtomat və pulemyotlardan istifadə etməklə atəşə tutub. Müdafiə Nazirliyindən Oxu24.com-a bildirilib ki, cavab atəşlə qarşı tərəf susdurulub. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Son vaxtlarda ölkədə koronavirus pandemiyasına yoluxanların sayında kəskin artım müşahidə edildiyindən vətəndaşlarımızın bu xəstəlikdən qorunması və onun geniş yayılmasının qarşısının alınması məqsədilə paytaxt Bakı şəhərində kompleks tədbirlər həyata keçirilir. Bu barədə Oxu24.com-a Bakı Şəhər İcra Hakimiyyətinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, bu tədbirlər çərçivəsində sabah avqust ayının 28-ci səhər saatlarından etibarən şəhərin mərkəzi və qəsəbələrdəki əsas küçə, prospekt və yollarda xüsusi kimyəvi maddələrlə növbəti dəfə əlavə gücləndirilmiş dezinfeksiya işləri aparılacaq.